Xoş gördük əziz dostlar. Diaspor TV-nin bugünkü qonağı İordaniyadan Zümrüd Dadaşovadır. Zümrüd xanım, xoş gəlmisiniz. Xoş gördük sizi həm Diaspor TV-də, həm də Azərbaycanda. Tez-tez gəlirsiniz mi Azərbaycana? Təşəkkür edirəm. Xoş sözlər bizə görə. Gəlirəm. Yəni, hər il olmasa da çalışırıq gələk, əlaqəni qopartmayaq. İordaniyaya gedəndə siz ailə qurub getmisiniz. Bəli. Yəni, bunun içində bir məcburiyyət də var. Elə deyək, talih yazısı da demək olar, məcburiyyət demək olar. Bilirdiniz ki, ailə qurursunuz və gedəcəksiniz. Bəli. Bu illər ərzində Azərbaycandan hansısa bir məqamda qopma hiss eləmisinizmi? Mən sizə deyim ki, mən elə heç üz istəyirəm, o deyir, cəsədən orada olsaq da ruhən həmişə. Cisminiz oradadır, bəli, ruhumuz həmişə. Öz Azərbaycanda baş verən bütün yəni mədəni, siyasi, bütün bu baş verənlərə biz elə bil ki, çalışmışıq qoşulaq, qoşula bilməsək də, yəni hadisələrin ritmində olaq. Heç bir barədə vətəndən qopmayaq. Həyat yoldaşınızın buna münasibəti necədir ki, siz həm də Azərbaycanla bağlı adamsınız, yəni fikriniz Azərbaycandadır. Fikrim Azərbaycandadır, amma ki, yox, o da məni dəstəkləyirdi hər barədə. Çünki o özü də elə Azərbaycanın çörəyini yiyib də, belə deyək. Təhsil alıb Azərbaycanda, onun da dostları var, onun da yəni, ömrünün belə gənc illəri burada keçib, burada peşəyə yiyələnib, indi o peşəsini orada istifadə edir, həkimdir, diş həkimidir. Yəni, Azərbaycandan qopmaq mümkündür. Kimin kimə daha çox gücü çatır, kim kimi daha çox dəyişdirir? Siz onu Azərbaycana tərəf çəkə bilirsinizmi? Vallahi, 50-50-yə deyəkdir. Onun əsli Fələstin kökənli İordaniyalıdır. Ortaq məxrəci tapmısınız. Ortaq məxrəcimiz var, müştərək dərdlərimiz var bir xalq kimi. Yəni, Fələstin bilirsiniz də orada baş verənlər. Azərbaycandakı Qarabağ kimi yarası var. Ona görə müəyyən nöqtələrdə uzlaşırıq, müəyyən nöqtələrdə... Hər halda bir-birinizi anlayırsınız. Bəli, bəli. Mən belə başa düşdüm ki, bir-birinizi anlayırsınız. Bəli. Azərbaycanla bağlı fəaliyyətinizi rəsmiləşdirmək üçün, o mənada rəsmiləşdirmək deyirəm, həm də təşkilat yaratmışsınız. Bəli. Artıq 10 ildir belə bir təşkilat yaratmışsınız. Tədbirləriniz daha çox nə ilə bağlı olur? Fəaliyyətinizin əsasında nə durur? Fəaliyyətimizin əsası, qeyd etdiyiniz kimi 2008-ci ildə deməli, bizim İordaniya-Azərbaycan Dostluq Cəmiyyəti yarandı və o cəmiyyəti yaradanlar çox mötəbər insanlar idi və öz ətraflarını cəmiyyətə cəlb elədilər. Yəni, bu da bizim qurumun nüfuzunu, bizim qurumun bir növ... Təsir dairəsini. Bəli, təsir dairəsini artırdı. Yəni ki, biz həm Xocalını qeyd edirdik, yəni ki, bizim tariximizdə olan həm şad, həm qanlı günləri, ümumili liderimiz Heydər Əliyevin doğum günü, vəfatı günü, Novruz bayramı, Respublikamızın istiqlaliyyət günü, yəni bütün burada baş verən demək olar ki, siyasi və mədəni hadisələr bəli, orada da qeyd olunurdu. Bəli, və yerli əhaliyə daha açıq, daha geniş məlumat, broşurlar vasitəsilə, yəni vəsait vasitəsilə, filmlər vasitəsilə çatdırılırdı. Onlara Azərbaycan nə dərəcədə maraqlıdır? Onlara Azərbaycan belə bir çox aspektdə maraqlıdır. Həm coğrafi, həm dinim müsəlman ölkəsidir, ərəb bəli. Ölkəsidir bildiyiniz kimi. Həm mədəni, həm Azərbaycanda gedən sosial, iqtisadi, ictimai dəyişikliklər, Azərbaycanın dünyada o necə deyərlər, nüfuzunun gündən günə artması onlara çox belə böyük maraq doğurur insanlarda, istər gənclərdə, istər orta yaşlı, yaşlı insanlarda. Və biz çalışırıq ki, cəmiyyət vasitəsi ilə, ya qeyri-cəmiyyət vasitəsi ilə, turist qrupu, ya məsələn, axır insanları Azərbaycana göndərik. Gələn bir də gəlmək istəyir. O qədər valeh olurlar bizim ölkəmizə. O qədər... millətin dilini necə öyrəndiniz? Yəni, mən dil olaraq yəni, sözü işlədirəm. Yəni, xasiyyətini necə öyrəndiniz? Vallahi, indi deyir o qadınlar dil tapırlar da. Yola getmək istəyirsənsə, qalmaq istəyirsənsə, üzr istəyirəm. Yəni, ailə quranda insan bir günlük ailə qurmur. Onun yaxşı bildiniz günü... ki, ömrünüz orayla bəli, bağlı. Yaxşı günü də, yəni, pis günü millət də. Millət olaraq xarakterlərində nələr sizi cəlb elədi, nələr çətindi, nələr asandı. Yəni, siz onlara Azərbaycan haqqında danışanda yəqin öz dillərində danışırsınız. O mənada bəli, deyirəm bəli, ki, əlbəttə. Onların duyacaqları dildə danışırsınız. Bəli. Onların xarakterləri necədir? Nəyi necə anlatmaq lazımdır? Onlar bəzi şeylər var ki, məsələn, onlardan tam fərqlənirsə, onlara detalla başa salırıq ki, baba belədir, bu belədir. Özü bizim ünsiyyət dilimiz ingilis və ərəb dilidir.
ki, daha geniş kütlələrə çatdıraq məlumatımızı. Oxşar cəhətlərimiz də ki, cənub xalqıdır, o istiqanlılıq, qonaqpərvərlik, yəni hər şeylə maraqlanmaq, o var da indi o barədə dil tapırıq. Siyasi dairələrlə əlaqələriniz necədir? Siyasi dairələrlə bizim, məsələn, orada diplomatik bizim səfirliyimiz var. Orada diplomatik bazarlar keçirilir, xeyriyyə bazarları. Orada dünyanın bütün ölkələri, demək olar ki, kim ki diplomatik nümayəndələr var Yordaniyada, onlar gəlir, iştirak edir. Onlarla əlaqəmiz var. Sonra bəzən bilirsiniz də, iş əlaqələri dostluğa keçir, bir şəxsin dostluğu, ailəvi dostluğa keçir. Yəni ki, çalışırıq ölkəmizi ən gözəl, ən üst səviyyədə tərənnüm eləyək. Bilirsiniz, hər insanın öz missiyası var da. Bu mənim fikrimdir, mən razılaşarsınız. Ya yox, bir qadın kimi, bir ana kimi, bir indi ictimai, indi bir işlə məşğul olan bir insan kimi qadını daha çox başa düşürlər, qadına daha elə bil ürək qızdırırlar, daha çox belə, nətər deyimi, xırda detal suallar verirlər ki, daha ətraflı məlumat əldə eləsinlər. Qadın da ki, bilirsiniz ki, ailəsinin, qadının güzgüsüdür, yetişdirdiyi evladlar, evinin düzəni, özünün, nətər deyim, xarici görünüşü. Yəni, mən çalışmışam evlatlarımı da vətənə böyük məhəbbət ruhunda tərbiyə eləyim. Yəni, dilimizi 100% sərbəst danışırlar, yazırlar. Azərbaycan atalar sözü, musiqimiz, hamısını bilirlər. Biz tanışıq, övladınızın biri ilə tanışıq və görürük ki, siz necə, bizim bir bölümümüz var, dünyadakı Azərbaycan. Doğrudan da siz də orada dünyadakı Azərbaycan böyütmüsünüz. Diaspor təşkilatı olaraq çətinlikləriniz nədir? Diaspor təşkilatı olaraq bir sıra çətinliklərimiz var. Ən birinci maddi çətinliklərdir, sözün açığı. Deməli, bizim biraz yer məsələmiz var da, yer problemimiz var ki, indi biraz sonra da ki, bizim bu mənfur düşmənlərimiz orada da öz işlərindən qalmırlar. Onlarla mübarizə aparmağa da ki, böyük güc lazımdır. Çoxdurlar mı orada? Var, bizdən çoxdurlar. Ya təsirləri çoxdur. Təsirləri deyəndə ki, laf böyük siyasi səviyyədə deyirlər, amma iqtisadiyyatda rolları var onların. Özə ki, bilirsiniz də, o millət həmişə öz işini görür də, yəni ki, onlara ümid olmaq, onlara bir, yəni ki, onların həmişə silahlı olmaq lazımdır. İşlərini görürlər, ya sizə də mane olurlar. Valla, yeri gələndə bəlkə də mane də olarlar, qorxmasalar. Bizim də Allah şükür, bu cür dövlətimiz var, bu cür müdafiəmiz var. Onun özü böyük şeydir. Bilirsiniz, mən bir şeyə qeyd edeyim. Mən orada yaşayandan sonra bir çox şeylərə insan başqa cür baxır da. Çünki vətən həm uzaqdır, həm ürəyimizdədir, həm də uzaqdadır da. Elə xalqlar var ki, bizim şuarımız belədir ki, vətən uzaqda deyil. Bəli. Harada yaşamanızdan asılı olmayan. Bəli. Biz də çalışırıq ki, elə necə deyərlər, o günümüzün 24 saatin elə, demək olar ki, elə hamısını vətənlə, fikirlərimizlə, əməllərimizlə, getdiyimiz yolla, gördüyümüz işlə vətənə xidmət eləyək, vətənimizi ən gözəl səviyyədə tanıdaq, bu bir. İkincisi, bir söz demək istəyirdim ki, biz öyrəşmişik ki, biz gözəl ölkədə yaşayırıq. Azərbaycanda yaşayırıq, bizim paytaxtımız var, bizim pasportumuz var, bizim pul vahidimiz var. Bilirsiniz, elə xalqlar var ki, çox milyonlu xalqdır. Nə dövləti var, nə paytaxtı var. Nə müstəqilliyi. Nə müstəqilliyi var. Yəni, elə məqamlar olur ki, belə adam həqiqətən də... Sən necə varlı olduğunu dərk edirsən. Həqiqətən də ki, yəni, nə gözəl ki, biz Azərbaycanlıyıq. Və bütün analardan xüsusilə mən xahiş eləyirəm, istəyir xaricdə yaşayan, istəyir Bakıda yaşayan. Çünki bilmək olmaz, bugün uşaq Bakıdadır, səbəbə ki, təhsil almağa ya bir iş dalıca ölkəsindən kənarda ola bilər. Yəni ki, maksimum məişətdə də, təhsildə də, hər bir şeydə Azərbaycan olsun. Bizim o rol modelimiz Azərbaycan olsun. İndi də ki, bu diaspora komitəsi indi işinə daha da təkmilləşir, daha da genişlənir. İnandırım sizi ki, böyük mənəvi dayaqdır bu bizi üçün. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Çox sağ olun. Ondan artıq nə deyim sizə?